Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bugünkü videomu sadəcə sanki səninlə danışırmış kimi çəkmək istəyirəm. Belə deyim, suallara cavab verəcəm. O suallara ki, əslində mən öncələrlə cavab vermişəm. Amma çəkək, səhifəmizdə saxlayaq ki, siz də ara sıra təkrar-təkrar baxa biləsiniz. İlk sual, bəlkə də heç bu təkcə ingilis dilinə aiddir. Bu, ümumiyyətlə, psixoloji məsələdir. Çox təəssüf olsun və əfsuslar olsun ki, mən bunu deməliyəm ki, bu günləri gənclərin əksəriyyətində indi mən yalnızca dil öyrənməsi ilə başqa olmuram. Daha doğrusu dil öyrədilməsi ilə məşğul olmuram. Mən bilirsiniz ki, həmçinin də təlimlər də verirəm müxtəlif şəxsi inkişaf mövzularına aid. Və orada gördüyüm boşluqlar, inanın ki, ingilis dili onun yanında heç nədir, mən deyərdim ki. Bu günləri gənclər arasında nə var bu boşluq, mən sizə deyim. Tələskənlik bir. İşi keyfiyyətli görməmək. 2. İşi ancaq motivasiyaya bağlamaq. 3. Tələskənlik nədir? Başa düşürəm, kapitalizm dövründə yaşayırıq, siz də mən də. Hamı istəyir ki, başladığı işi tez müddətdə əldə eləsin. Biznesini də, nə bilim, təhsilini də ingilis dilində tez öyrənmək istəyir. Amma biz görəsən niyə başa düşmürük? Yəni, hər şey bizim istəyimizlə bağlı deyil. Biz niyə görəsən, məsələn, əlimizə kitab alıb, oxuyub və görmürük ki də, məsələn, məndən öncə bu işləri görən adamlar hansı yollardan gəlir? Çox maraqlı bir trend var. Bəzən bir tələbə deyir ki, Orxan, mənə filan müəllim var, ingiliscəsi yaxşıdır. Və o müəllim mənə dedi ki, sənə bu cür danışmağı 3 ay öyrədərəm. Və təbii ki, öyrədə bilmədi. 3 ay çünki bu mümkün deyil. Mənə həmçin burada maraqlı gələn həmçin o müəllimin özüdür. Görəsən, əgər o yaxşı danışa bilirsə, indi mən bilmirəm. Məsələn, mən ingilis dilində danışmaq üçün səliz, mənim illərim alıb. Mən bunu bilə-bilə, görə-görə. Mən bir tələbəyə necə deyə bilərəm ki, gəl mən səni 3 ay ingilis dilində öyrədəcəm. Deməli, dostlar, baxın, kapitalizmdə biraz çətindir qarşılıqlı münasibətləri tənzim eləmək. Çünki biznesdir, ya gərək müqavilə olsun. Yəni, ciddi şəkildə siz hər iki tərəf öhdəliyi götürsün ki, sabah mübahisələnmə məqamı olanda siz onu biləsiniz, hara aparasınız. Yenə ki, gərək burada artıq qarşılıqlı bir kağız üzərində dolması çox güclü bir inam olsun. Amma bu inam ortaya elə belə çıxmır. Mən əbəs yerə bu qədər videoları səhifəmdə çəkib qoymuram. Mən əbəs yerə demək olar ki, hər gün sizlərin qarşısında canlı yayıma elə belə çıxmıram. Mən istəyirəm ki, siz ilk öncə kimdən dərs alacaqsınızsa, o insanın, necə deyələri, bütün backgroundunu incə detallarına qədər biləsiniz. Siz bilməlisiniz ki, bu günləri bəli, dərs aldığın insan öncələr harada oxuyub. Onun ingiliscəsi bilgisini sən deyirsən yaxşıdır, amma həqiqətən yaxşıdır, yaxşıdır, onu necə ölçə bilərsən? Mən bu günləri, məsələn, yapon dilini bilmirəmsə, yapon dilində beginner səviyyəsində olan insan da mənim qabağımda 3 dənə, 5 dənə cümlə deyib məni, necə deyərlər bilə, aldada bilər. Ona görə dostlar, mən fikir versəniz, ümumi həmişə çərçivələri ortaya qoyuram. Ki, məsələn, professional müəllimin kriteriyaları necə olmalıdır? Yaxşı dərslik nə şəkildə olmalıdır? Qramatika nə vaxt öyrənməlisən? Sözlər nə şəkildə öyrənməlidir? Proses necə getməlidir, planlama necə olmalıdır. Bunları bilməyəndə, dostlar, inanın ki, istəyirsiniz kurs-kurs gəzin, istəyirsiniz gedin İngiltərənin göbəyində qalın. Olmayacaq. Çünki mən görmüşəm bunu. Onun görə çalışın, biz necədir? Birinci insan gərək yetkin insan kimi davranmağı bacarsın. Amma yetkin insanlıq da yaşlı olan məsələ deyir. Biliklərlə olur. Bilik olmasa, o biliyi sonradan bacarığa çevirməyə heç bir yol yoxdur, dostlar. Ya gərək biz ingilis dil öyrənərkən gedib uşaqlıqdan onu öyrənməliyik. Bəli, bu günləri uşaqlar dil öyrənməsi haqqında bilikləri yoxdur. Olar sadəcə yaşayaraq öyrənilir. Ya da artıq sən bu yaşa çatmışsansa, sən birbaşa artıq gedib uşaq kimi həmin o proseslərin ən azı fiziki mənada mümkün deyil onu. Ona görə sən baxmalısan, uşağın öyrənmə prosesləri haqqında məlumatı yığmalısan, sonra orada öyrəndikləri yavaş-yavaş biliyi bacarığa dönüşdürməlisən. Tələskənlik. Təəssüf olsun ki, bizdə belə deyil. Bir məsələni də qeyd edim. Aşırı tənbəllik var. Aşırı tənbəllik var. Məsələn, mən insanların işləyəndə yenə də təkrar edirəm. Gənclərdən mən söhbət edirəm daha çox. Çünki gələcək gənclərin əlindədir. Amma baxırsan ki, yəni bəzən saatlarla
intellekt yükü aşağı olan aktivitelerle məşğul olmağa heç necə deyirlər, yorulmurlar. Amma 30-ca dəqiqə bir ingilis dilində dinləməkdən də sanki 30 gün dinləmə etmiş kimi reaksiya verirlər. Çətindir, alınmır. Ümumiyyətlə insan psixologiyasında alınmır, çətin deyə bir şey yoxdur. Kim demişdi ki, asandı olacaq ingilis dili öyrənməsi? Təbii ki, çətin olacaq. Amma elə bunun işin sirri də ondan ibarətdir ki, həyatda uğur qazanan insanlar çətindir deyib qaçanlar deyil, çətindir deyib onun ötəsindən gələnlərdir. Mən hələ ki, bunu 20% nisbətində görürəm. Ən az işlədiyim insanlardan deyə bilərəm ki, mən burada yalanla bilməyəcəm. 100 nəfərlə işləyirsə, 100% bizdə uğur faizi olur. Belə deyil. 100% işləyirsə, onun 20% maksimum uğurlu olur, yoxsa yox. Bu da heç yaxşı göstərici deyil. Ona görə dostlar, My Mentor səhifəmdə şiddətli şəkildə sizlərə tövsiyə edirəm. Kitab xülasələri, bütün mövzularda mən orada izah edirəm. Baxın, tək-tək baxın. Suallarınız yaranarsa verin və öyrəndiklərinizi, o bilikləri bacarığa çevirməyi artıq mənə gəlir ki, vaxtıdır. Bunlar olmasa, yəni bura düzəlməsə, ingilis dili, kariyera falan, bunlar hamısı texniki məsələlərdir, onlar da düzəlməyəcək. Bura düzələrsə, insan işin fəlsəfəsini anlayarsa, artıq işi, o bacarığı nəinki zorla, bugün deyirsiniz, alınmır, zövqlə eləmək şansı olacaq sizə dostlar. 100% mən sizə bunu əmin edə bilərəm. Çünki mən bunu özüm yaşamışam və hal-hazırda da yaşayıram. Ümid edirəm faydalı oldu bu videom. Bu sadəcə bunu bir xatırlatma olaraq qəbul edin sizə. Nəsə sualınız olarsa da təbii ki, direktə yazıb soruşa bilərsiniz. Sağ olun.